Real partiyasının sədri İlqar Məmmədov fevralın 28-də 3 qanunverici təşəbbüsün parlamentə təqdim olunması üçün imza toplama kampaniyasının yekun haqda mətbuat konferansı keçirib. Real partiyası qanunvericiliyə dəyişiklik edilib, 2015-ci il devalvasiyasından sonra formalaşan kredit borclarının dövlət tərəfindən ödənilməsini, təhsildə dərin islahatlar aparılmayana qədər ali təhsilin pulsuz olması, paytaxt haqqında konstitusiya qanununun qəbul edilib Bakının merinin seçilməsini təklif edir. İlqar Məmmədov bildirib ki, imza toplamaya 2018-ci il noyabrın sonunda başlayıblar. Bununla paralel olaraq 40 min imza saytı yaradıblar. Partiya sədri 3 ayda 41.658 imza topladıqlarını söyləyib. İlqar Məmmədov deyib ki, əgər hökumət islahat həyata keçirmək istəyirsə, bu layihələri qəbul etməlidir. Azərbaycan vətəndaşı da dolayısıyla bu çərçivəyə dəstək edir. İkinci sualımız nə idi? İlk sualım da odur ki, bu imzaların dəqiqliyini yoxlayacaqlar da. Birdən, məsələn, belə praktika çoxdur ki, birdən dedilər ki, imzalar düzgündür. Yəni, onu sübuta yetirmək üçün sizin əlinizdə nə qədər faktlar var? Tapdıq bəy. Biz imzaları dediyim sayda, konstitusiyada nəzərdə tutulmuş saydan da bir qədər çox Milli Məclisə təqdim edəcəyik. Milli Məclisin vəzifəsidir, yenə də bu konstitusiyada nəzərdə tutulmuş vəzifədir, 2 ay ərzində həmin layihələrə ya müsbət, ya mənfi cavab vermək. Bu müsbət ya da mənfi cavab hər hansı bir əsaslandırma ilə bizə verilsə, veriləndən sonra biz artıq bu suala dönə bilərik. Hələlik nəzəri xarakter daşıyır sizin sualınız, bu baş verməyib. Nə baş verərsə, ona uyğun olaraq da biz adımlar düşünürük. Amma qanun, konstitusiyada belə bir göstəriş də var ki, əgər Milli Məclisin bu qanun layihələri ilə bağlı təşəbbüskarlara sualları varsa və bəzi şeyləri dəqiqləşdirmək və yaxşılaşdırmaq ya da inkişaf elətdirmək istəyirsə, Milli Məclis həmin o təşəbbüskarlara qanun təşəbbüsü qrupuna müraciət edə bilərlər və görüşə də bilərlər. Biz həmin görüşə də yəni, Milli Məclislə qanun təşəbbüskarları etməyik. Biz görüşə də bu prosedur qaydası bu. Hal-hazırda bu. Olan şeylər bu. Qalan suallar hələlik nəzəri xarakterində. Bu praktikadan danışaqda irəli gələn konstitusiya sessiz imzasından söhbət gedir. Sessiz imzasında mərkəz seçki komissiyası yoxluyor adətən. Məsələn, bundan ibarət ki, sizin özünüzün də başında gəldi. Də imzaların yoxlanması mərhələsindən çox adam keçə bilmir. Artıq bəy, konstitusiyanın həmin maddəsində göstərilir ki, yaxın vaxtlarda, vaxt zaman qoymayıb əlbəttə, amma ki, məntiq mütəz olmalıdır. Xüsusi qanun qəbul edilməli idi ki, bu konstitusiya qaydasının yerinə yetirilməsi necə olmalıdır? Yəni, onun icra qanunu qəbul edilməli idi. Təəssüf ki, 10 il keçməsinə baxmayaraq, Milli Məclis zəhmət çəkib həmin qanunu qəbul etmədi. Ona görə biz analogiya üzrə istədiyimiz qaydada həmin o 40 min imzanı toplayıb da Milli Məclisə təqdim edirik. Əgər həmin qanun qayda yoxdursa, bu bizim günahımız və təqsirimiz deyil. Bu, Milli Məclisin öz təqsiridir ki, 10 il ərzində zəhmət çəkib konstitusiyanın maddəsinin icrası haqqında qanunu qəbul edir. Çox sağ olun, təşəkkür edirəm. Dilqar mənim, bir sual verir məsələn. İmza toplama kampaniyası zamanı hansısa maniyələr oldu mu? Heç bir maniyə ilə biz düzləşmədik. İnsanlar rahat şəkildə, dediyim kimi, 750 nəfər imza topladı bizdən. Onlardan yüzlərlə bizim yüzlər idi, 250 nəfər təxminən könüllülər idi. Bizə elə bir şikayət gəlmədi ki, kimsə müdaxilə edirdi və ya əngəl tərəf. Kampaniyaya qanunda heç bir təşəbbüsünə aid olan suallardırsa, mən yaxşı, əlbəttə sual. Diyaloqa
dediniz ki, bu qanunvericilik təşəbbüsündən real hökumətlə diyaloqa, yəni hökuməti diyaloqa dəvət edir. Dəvət edəmir də, çərçivəsini təqdim edir. Layihənin milli məclisə təqdim edir. Siz təbii ki, hökumətə təqdim etməyirsiniz. Belə bir olan, belə bir halda hökumətlə diyaloqun, yəni təşkili necə olacaq? Hakim partiya Milli Məclisdə çox olan sahibdir, bilirsiniz. Əslində, Azərbaycanda, Azərbaycan demokratiya deyil ki, biz deyək ki, burada hökumətlə Milli Məclis arasında hansısa fərq var, prezidentlə Milli Məclis arasında hansısa fərq var. Bir fakt olaraq, geniş siyasi mənada, daha çox siyasi mənada, nəinki hüquqi mənada, diyalogdan biz danışırıqsa, hakimiyyət, yəni iqtidar, bütövlükdə iqtidar və hakimiyyət arasında, hakimiyyətlə müxalifət arasında bu diyalogun heç vaxt hüquqi çərçivəsi olmayıb. Hüquqi çərçivəsi olmayıb. Amma biz bu təşəbbüslə həmin hüquqi çərçivəni ilk dəfədir ki, təklif edirik. Əgər bizim konkret insanların həyatına, yaşayışına aidiyyəti olan məsələləri siyasi səviyyədə müzakirə eləməyə hakimiyyət hazırdırsa, buyursunlar, konstitusiyon çərçivədir, qanun çərçivəsidir və məzmunca siyasi diyaloqdur. Bundan sonra başqa qanunlar hazırlamaq fikriniz yoxdur. Bundan sonraki mərhələlərdə imza kampaniyası, imza toplamaq yəqin ki, hələlik bu təşəbbüslə biz faydalanacağıq. Amma başqa təşəbbüslərimiz siyasi və hüquqi təşəbbüslərimiz təbii ki, olacaq. Bu bizim vəzifəmizdir. Siyasi bahs olacaq. Bu parlament seçkilərini bir hazırlıq kimi qiymətləndirmək olar mı bu imza toplama kampaniyası? Biz daim hazırlıqdayıq, o cümlədən haqlısınız. Və daim parlament seçkilərində də hazırlığın bir tərkib hissəsidir. Yüksəl Öpüyük bələdiyyə seçkilərindir. Bələdiyyə seçkilərində adətən bilirsiniz, yəni liderlə bağlı olanda prezident seçkilərində bütün partiyalar çox belə məmnuniyyətlə seçkilərə gedir. Parlament seçkilərində belə, çünki biraz kütləvi seçkilərdir. Bələdiyyə seçkiləri ümumiyyətlə kütləvi seçkilərdir və heç bir yəni, müxalif siyasi partiyalardan söhbət gedir. Nədənsə bələdiyyə seçkilərində bu qədər də iştirak etməyən olur. Real necə? Nədənsə deyəndə siz o nədənsə özünüz inanırsınız? Bələdiyyə seçkiləri ilə bağlı bizim müəyyən ideyalarımız olsa da hələlik o bələdiyyə seçkilərində iştirakla bağlı və iştirak etməklə bağlı qəti qərarımız yoxdur. Parlament seçkilərində əlbəttə ki, biz beynəlxalq müşahidəçilər burada istədiyimiz dərəcədə gələcəksə, biz iştirak edəcəyik. Amma bələdiyyə seçkilərinə birincisi nə beynəlxalq müşahidəçisi gəlir, nə onların hər hansı bir ədalətli seçilmə tarixi var, nə də ki, yaxın zamanlarda hələlik geniş ictimai maraq bu bələdiyyə seçkilərinə görmür. Ona görə hələ ki, biz qəti qərar verməmişik bu bələdiyyə seçkilərində biz iştirak edəcəkmə və hansı formada. Amma bu qanun layihələri bələdiyyə seçkilərinə yox, daha çox parlament seçkilərinə hesablanıb, amma parlament seçkilərindən öncə bu insanların, vətəndaşlarının həyatının, keyfiyyətinin yaxşılaşdırılmasını istəyir. Amma siz qanun, yəni təşəbbüsünüzü bir parti verdiyi meriyasının seçkil olmasıdır. Bu elə bir başa bələdiyyə seçkilərinə aiddir. Əgər bu qanun layihəsi qəbul olunsa və Bakıda yan dekabrda mer seçkisi olacaqsa bu qanun layihəsi ilə uyğun olaraq, bizim artıq borcumuz olacaq ki, mer seçkilərində namizəd edəmsək və o seçkilərdə iştirak edəcək. Çünki deyərlə, adama deyərlər ki, sən bu qanunla çıxış etmirsən, onu da qəbul edirlər, ondan sonra mer seçkilərində iştirak edəmsən, mer seçki partiyasən. Biraz dolaşıq sual olur. Bələdiyyədə iştirak etmirsiniz. Amma mer seçkiləri... O cümlədən, yəni o cümlədən, yəni söhbət, yəni geniş mənada, yəni həqiqətən bizim bu qanun qəbul olunsa, bizim borcumuzdur ki, artıq bələdiyyə seçkilərindən o cümlədən, biz bilmirik yaxı, hələ, bilin, bax, Bakıya seçkili başçı deyəndən, biz onun konkret hansı forma alacağını hələ bilmirik. Bəlkə bu bələdiyyələrin yığış iki pilləri olacaq, bəlkə bir pilləri olacaq son nəticədə. Biz bilmirik, bundan asılı olaraq da bəzi düzəlişlər olmaq olar mümkündür qərarımıza. Amma prinsip etibarilə, əgər bizim bələdiyyə başqanı ilə bağlı, Bakı şəhər, Böyük şəhər bələdiyyə başqanı ilə bağlı
qanun layihəmiz qəbul olunsa, biz onda seçkiyə getməməyimiz heç bir əsası olmaz. Yeri gəlmişdir. Bu tək Bakıya aid deyil, prinsip etibarilə. Prinsip etibarilə bizim qanun layihəmiz sadəcə olaraq bir örnəkdir. Hansı ki, bu örnək əsasında Azərbaycanda olan böyük digər böyük şəhərlərin, nisbətən böyük şəhərlərin o cümlədə özlərinə seçilmiş başçı qazanması üçün bir əsas yaradır. Gəncə, Sumqayıt, Lənkəran, Şəki, Mingəçevir, bütün bu şəhərlərdə əslində bütün bu şəhərlərdə seçkili bələdiyyə başçısı, yəni şəhər başçısı olmalıdır əslində. Bu nümunəvidir, örnək olan bir qanun layihəsidir. Çox sağ olun, yaxşı olun. Hayırlı. Çok sağ olun. Ben de teşekkür ederim. Sağ olun.